Qəzet keçmişin sirlərini, bugünü və gələcəyin ümidlərini eyni anda çatdıran yeganə vasitədir. İnternet bizə xəbərləri daim dəyişən dinamika ilə çatdırdığı halda qəzetlər hər səhifəsində diqqətlə düşünülmüş, dərin məzmun təqdim edir. Bəs görəsən, qəzetlər keçmişin mirasını qoruyaraq bugünün dinamik axınında özünə yeni bir rol tapa bilibmi? Görək cəmiyyət bu haqda nə fikirləşir? Şap mətbuatı bugün, belə deyək də, sıfırın altındadır. İnsanlar ələxüsus kütləvi informasiya vasitələrindən istifadə edir, elektron şəkildə mətbuatı öyrənirlər. Çox əsrlər olsun ki, köçülərdə təsadüf halda qəzetlərə rast gəlməmişsin. Mən oxuş vəziyyəti çox, sıfır vəziyyətlərdir. Anarın çox böyük, möhtəşəm bir povesti, daha doğrusu məhkəmə o çərqi gedirdi. Hər axşam qəzet çıxanda 100-150 adam köşkün qarşısında durub qəzet gözləyirdi və bəzən onlara qəzet çatmır, dilxor olundular. 75 min tirajına çıxan qəzet 1500 tirajına çıxır. Köşkə gedib ziyarət eləmək, məscidə ziyarət eləmək kimi bir şeydir. Mövzu ətrafında əlbəttə ki, Mətbuat Şurasının sədri, 525-ci qəzetin baş redaktoru Rəşad Məcidin fikirlərini öyrənməsək olmazdı. Əsas məqsədiniz nədir? Qəzeti oxunaqlı etmək, yoxsa sadəcə ayaqda saxlamaq? İndi bilirsiniz ki, yeni dövrdür, yeni informasiya texnologiyaları inkişaf edib, yeni media yaranıb. Qəzeti necə saxlamalı, qəzetlərin kağız variantını necə saxlamalı, bu bizi bir sual kimi düşündürür. Son illər görürəm ki, bu istər-istəməz texnologiyaların inkişafı qəzetlərin kağız variantını sıradan çıxacaq, internet variantına üstünlük veriləcək. Biz qəzetlərin kağız variantının sıradan çıxmasını arzulamazdıq. Amma təəssüf ki, zaman biz deyəni demir və zaman formasını dəyişdirir. Qəzetlər arasında rəqabət olsa, dinamik mühit formalaşar. Bəs qəzetlərimiz niyə rəqabət şəraitində deyil? Qəzetlər artıq elə bil ki, dövrünü yaşayıb bitirirlər. Demək olar ki, qəzetlərimiz iqtisadi cəhətdən zəifləyiblər. Bu baxımdan da yeni ideyalar həm də iqtisadi əsaslar tələb edir. Deməzdim ki, qəzetlər arasında az da olsa rəqabət var. Ümumiyyətlə, rəqabət olmayan yerdə tam susqunluq və durğunluq mövcud olur. Çap mediası ictimai rəyə necə təsir göstərə bilər ki, oxucusu əsasən yaşlı nəsil və müəllimlərdən ibarət olan bir qrup şəxsdir? Çap mediası uzun illər Azərbaycan media məkanında dominant olub, əsas olub. Mənim yadıma düşür ki, mən 90-cı illər səhər bir qucaq qəzet alırdım. Çoxsaylı qəzetlər vardı və ictimai fikrə də təsiri çox idi. Yaşlı nəsil daha çox qəzet oxumağa üstünlük verir. Bizim doğucuların içərisində daha çox yaşlı nəsil təşkil eləyir. Qəzetlər fəaliyyətini bir aylıq dayandırsa, bu Azərbaycanda nəyi dəyişdirər? Əgər bu sualı məsələn 20 il qabaq versəydiniz, mən bunu cavab verərdim ki, çox böyük bir fəlakət baş verər. İnsanların mənəvi ehtiyacı, informasiya ehtiyacı donar və bir böyük həyəcan yaranar. Amma bugün əgər informasiyanı digər vasitələrlə ala biliriksə, sosial mediyadan, internet saytlarından, qəzetlərin elektron versiyasından ala biliriksə, qəzetlərin kağız variantı məsələn çıxmasa da elə bir böyük həyəcan yaranmaz. Amma sizin dediyiniz yaşlı nəsil ki var, tutaq ki, qəzet oxucuları var, onlar hər halda böyük həyəcan və narahatlıq keçirərlər. Çap mediası internet əsrində öz əvvəlki əzəmətini itirir. Hər bir vərəqi rəqəmsal dünyada yoxa çıxan səs-küyə çevrilir. İnternet sürətli və əlçatan informasiya mənbəyi olaraq qəzetləri kölgədə qoyur. Onların yerini isə aynı xəbərlər və sosial media postları tutur. Rəqəmsal dövrün çağırışları fonunda qəzetlər öz ənənələrini qoruyub, müasir texnologiyalarla harmoniya yaratmağa çalışır. Hər halda, qəzetlərin dərin təhlilli yazıları hələ də jurnalistikanın əsasını təşkil edir. Biz elə gəlir ki, qəzetlər hələ öz tarixi missiyasını bitirməyib.